İranlı Elitar Qüds Korpusunun komandanı General Qasim Süleymanı Bağdat Beynəlxalq Aeroportunda endirilən hava zərbələri nəticəsində öldürdü. Bu barədə İraq televiziyası və 3 İraq rəsmisinin yaydığı ilkin məlumatı Pentagon təsdiqləyib. İraqın paytaxtı Bağdatda beynəlxalq hava limanının yaxınlığına edilən raket zərbələri nəticəsində ən azı 8 nəfər ölüb. Bu barədə Amerika Federal Qüvvələri Agentliyi İraq Təhlükəsizlik Qüvvələrindəki mənbəyi istinadən məlumat yayıb. Qeyd olunur ki, 3 raket yüklərin yerləşdiyi əraziyə düşüb, nəticədə 2 maşın partlayıb. Raketlərdən biri uçuş eniş zolağına düşüb ki, bu da hava limanının bağlanmasına gətirib çıxarıb. Əl Ərəbiyyə, Əl Cəzirə və Sky News telekanallarının verdiyi məlumata görə, Bağdat hava limanına endirilən raket zərbələri nəticəsində İran İnqilabi Keşikçiləri Qvardiyasının Quds xüsusi bölməsinin rəhbəri General Qasım Süleymanı öldürülüb. Amerika Birləşmiş Ştatları Bağdatda İranla bağlı 2 hədəfə məhz onun zərbə endirdiyini təsdiq edib. Şoför.